Polyak müğənni, sinc ifaçısı, eyni zamanda bəstəkar və prodüser Anya Broda ötən axşamki konsertin birinci hissəsində çıxış etdi. Etno caz, xalq musiqisi və pop üslubunda ifalar edən sənətkar səsinin dərin tonu, melodiyanın əsrarəngiz təsiri ilə dinləyicini vali etdi. I come here for the first time. Birinci dəfədir Azərbaycandayam. Xarici ölkələrdə keçirilən festivallarda isə dəfələrlə iştirak etmişəm. İpək yolu musiqi festivalının ideyasını çox bəyənirəm. Öz yaradıcılığımda xalq ənənələrindən və müasir təqdimatlardan ilham alıram. Şəki isə həm müasir, həm qədimdir. Həm şimaldır, həm canub. Konsertin ikinci hissəsində tamaşaçılar Güessos Mesitrio qrupunun çıxışını izlədilər. Musiqi qrupu Macar və Türk xalq mahnılarının qovuşmasından yaranmışdır. Anan kompozisiyaları ifa edir. Eyni zamanda qrupun solisti Messi'nin ifasında Mərakeş musiqi ənənələri özünü göstərir. Messi bu qrupla Macaristanla yanaşı İspaniya, Amerika Birləşmiş Ştatları, Kanada, Türkiyə, Bəhreyn və digər ölkələrdə konsertlər verib. Konserimizin içində Macar və Türk xalqların türküləri buluşdular. Həyattaki, yəni türkülər, həyattan bəhs edilən türkülər, məsələ, sevgi haqqında, çocukluq haqqında nənələr söylədim, amma düğün şarkısı da söylədim. Cövdət Hacıyevin 100 illiyinə həsr edilən bugünkü konsert proqramı isə Azərbaycan televiziya və radiosunun Cahangir Cahangirov adına xorunun çıxışı ilə başladı. Xorun ifasında Cövdət Hacıyevin, Üzeyir Hacıbəlinin, Müslüm Maqamayevin əsərləri və Azərbaycan xalq mahnıları səsləndi. Konsertdə oper müğənnisi, beynəlxalq müsabiqələr laureatı Taliyə Yəhyəyev, piyanoçu Dilarə Kərimova, həmçinin Şəki Dövlət Regional Kollecinin tələbələrindən ibarət xoru və kamera ansamblı da çıxış etdi. Festivalın bugünkü axşam konserti Marxal Yay Teatrında davam edəcək. Tamaşaçılar İran Rəqs qrupunun çıxışını izləyəcəklər. Əli Səmədov, Rəşad Abidov, Savalan Vəlibəyov, Lider TV Şəki.